Esselamu Aleyküm və Rahmetullah Barakat değerli izləyicilər. Elhamdülillah sizləri xoş gördük. Değerli izləyicilər, bugünkü mövzu inşallah bildirçinlərin yumurtası satış haqqında olacaq. Siz bildiyiniz kimi mən hər cür video çəkib, yəni bu saxladığım müddətdə nə tətbiq etmişəmsə, hamısını bütün işləri videoları çəkib sizinlə bölüşmüşəm. Bugünkü də inşallah satış barəsində. Dəyərli izləyicilər, artıq elhamdülillah bildirçilərimiz artıq yumurtaya tam düşüblər. İnşallah kimə yumurta lazım olsa bildirçin yumurtası inşallah zəng vurub maraqlana bilərsiniz. Hətta kimə cücə də lazım olsa mən inkubatora qoyub cücə çıxardıb, yəni sizin üçün təşkil edirəm. Hətta ətli də belə olsa, yenə təşkil edə bilərik. Dəyərli izləyicilər, inşallah yəni çəkinməyin. Kimə lazım olur öz sifarişlərinizi edin. Mən də nömrəmi buradan sizə deyirəm. Nömrəm, WhatsApp nömrəm 070 562 69 38. İnşallah müraciət edin. Yumurta mayalı, mayasız, ətli istəyirsə yumurta bəsləyib ətli də saxlayıb sizə təqdim edə bilərəm. Və yaxud da cücə lazımsa, cücə də inşallah yumurta qoyub inkubatora çıxardıb sizə təqdim edə bilərəm. Bax belə dəyərli izləyicilər, inşallah lazım olsa sifariş edin, mən də sizin xidmətinizdəyəm. Dəyərli izləyicilər, abunə olmayanlar zəhmət olmasa abunə olun, mənə dəstək olun və yəni like qoysanız mən də mənə də çox xoş olar. Bax belə dəyərli izləyicilər, inşallah faydalı videolar olacaq, sizinlə bölüşəcəm. Allah'a emanet olun. Esselamu aleyküm. Rahmetullah berekatuhu.